Qara Vatan müharibəsindən yaralanmış ve posttraumatik sindrom yaşamış minlərcə çox adamın əlini vermirlər. Siz Qazer adına çıxıb danışmaq haqqınız yoxdur bizə kəmli olaraq. Konkret olarak siz danışmaq. Ümumiyyətlə bu məsələdən yəni siz danışmamalısınız. Niyə danışmamalıyam? Siz çıxıb vətəndən haqqı ilə danışmamalısınız. Mən Qarabağ veteraniyəm. Qarabağ veteranısı niyə Qarabağ? Silahlı qüvvələr veteraniyəm. O sizə dəalət verir. Polkovnikəm 45 ildə xidmət edirəm. Lapidəki general olursunuz. 45 ildə xidmət edirəm. Sizə dəalət verir ki, çıxıb vətəndən haqqı ilə danışmamalısınız. Siz kimsiniz? Siz kimsiniz? Siz kimi dəzə verir ki, çıxıb vətəndən haqqı ilə danışmamalısınız. Gəl bura. Bak bu adam, bak bu gördüğünüz bu şəxs çıxıb dövlət televiziya kanalında deyir ki, veteranlarımızın günü gündən güzəyini yaxşılaşdırılır, maksimum deyim, əmək haqqı verilir. Bak bu artistləri, 200-lüləri çıxardılar, qazilərimizin əlinə danışdırırlar. Bak bunu kimi insanları. Bunu kimi insanlar Azərbaycan xalqının da, Azərbaycan ordusunun da, qazinin üstündə üz qarasıdır. Ar olsun il adamlara. Bu günləri ölkədə ən aşağı məvacibi, üzr istəyirəm, ən aşağı məvacibi bu günləri ölkədə veteranlar alır. Gəlin görək bir dənə sorğu keçək Azərbaycanın bu dəyərli insanlarının. Görək ölkədə veteranlarımız ən aşağı məvacibə layiqdir yoxsa yox? 80 manat ən aşağı məvacib bizim döyüşçülərimiz üçün, özə hansı ki qalib ordumuzun döyüşçüləri üçün çox utan vericidir. Bunu da bu vəziyyətə salanlar utanmalıdır. Elə Milli Məclisdə veteranların əleyhinə danışan deputatlarımız utanmalıdır. 3 il ərzində, müharibə 3 illik qurtarıb 3 il ərzində 50 meyar haqqında 3 ildə 3 dəfə qanun dəyişən deputatlar utanmalıdır. Nətər veteranların günü gündən vəziyyəti alınmış. Bunların sosial rifahı harda yaxşılaşdırır ki, biz onu görə bilmədik. Adam konkret olaraq Sosial Müdafiə Nazirinin və digər qurumların deməli maşasıdır. Müəyyən məvacib alıb çıxıb qazilərin əleyhinə danışır. Qazilər gedir Sosial Müdafiə Nazirinin qabağında etiraz edir, haqqını tələb edir. Deyir qazilər yalancıdır, qazilər saxtakardır. Adam özü başda nəyə saxtakardır. Bax belə saxta işlərlə məşğuldur. Qoy bu cür Cəlil Xəlilov kimi adamları da bütün cəmiyyətimiz tanısın. Yaxşı tanısın ki, bu adam bütün nəinki qazilərin veteranı, bütün xalqın üz qarasıdır. Pitiqalıdır, pitiqalı. Keyfiyyətsiz adamlar ümumiyyətcə cəmiyyət içinə çıxanda cəmiyyət tərəfindən tənqid olunmalıdır. 44 günü Qara Vətən müharibəsində yaralanmış və müharibə sindromu yaşamış mindən çox bu günlər hal-hazırda qazimizə Əmək və Sosial Müdafiə Naziri tərəfindən 50 statusu təyin edilmir. Haqsızlıq edir. Bu günlər biz onların böyük bir əksəriyyətini araşdırmışıq. Təxminən 600 min nəfərdən 600-700-dən artıq adama faktiki əlillik statusu düşə-düşə vermirlər. Haqqını kəsirlər. Mən sadəcə ar olsun deyirəm. Ar olsun ki, bu döyüşçülər bax belə zəhli günə qovurlar, küçələrdə qovurlar, süründürməsiliyə vadar edirlər.